Hörmətli prezident, sizin qərarınız nəticəsində məşğulluğa yazıldım 3 il bundan qabaq. Növbəm bu günə çatdı. 15 gündür bu malı almışam. Nə bunu yemini verdilər, otuna da gətirib 60 presin pulunu verdilər. Mal gələndən özünü yaxşı hiss eləmədi. Və bunun bir kasıdır. Doktor gətirdim. Doktor buna heç bir diagnoz qoya bilmədi. Dedi ki, bu ölür. Bu gələndən xəstədir. Hər malın birini də 4500 manatdan aformit eləyiblər, qol çəkiblər. 500 kilo yem dedilər, yem verəcək, o da verilmədi. Xahiş eləyirəm. Belə haqsızlığa bu Şəmkir rayonunda niyə yol verilir? Biz şəxsib insanlar deyirik ki, bu əziyyətdən çıxaq, bunlar bizi laf gətirdi, balotya saldılar. Xahiş eləyirəm, bir nəticə çıxarsın bu Şəmkir rayonunda verilən bu sosial idarə müdürünün sədri. Bak 64 tane presi var. 64 tane presi var. 64 tane presi var.